Salam əziz dostlar, əziz izləyicilər, sizin hər birinizi salamlayırıq, axşamınız xeyir olsun. Bərdənin ən məşhur kəndi olan Ləmbəran kəndindən sizə salamlayırıq. Bugün Ləmbəran kəndimizdə Mart ayının 27-ci 2024-cü ildir, Ramazan ayının 17-ci günüdür. Ləmbəran kəndimizin dəyərli bir oğlu, bizim hər birimiz, əzizimiz, asaqqal əmirlərimizdən olan Ləmbəran kəndimizin xeyrinə, şərinə yarayan Ağalarov Nazim Hümbətoğlunu elindik. Nazim əmiyə təşəkkür edirik ki, bu gecə Ləmbəran kəndinin oruç tutan, ibadət edən bütün gözəl insanlarına, öz şəxsi vəsaitinə, gözəl evində, bərəkətli evində Ramazan süfrəsi təşkil edib. Ona görə də biz öz adımızdan, ibadət edən, oruç tutan əmirlərimizin, dostlarımızın, qardaşlarımızın adından və kanalımızın adından Ağalarov Nazim əmiyə təşəkkür edirik. Diqqətində çatdırıram ki, Nazim əmimizin qardaşı Ağalarov Hüseyin əmi də Qarabağın azadlığında canını bədəlləyən bizim Qarabağ döyüşçümüz Aslan Rəhli əmimizdir. Eyni zamanda oğlu Fahad qardaşımız da bizim kanalımıza mütəmadi, nə lazım olsa hər zaman bizim yanımızda olan gözəl bir ailədir, gözəl bir qardaşımızdır. Allah ruhuna bərəkət versin, canına sağlıq versin, bütün dostlarımızın adından Nazim əmiyə təşəkkür edirik. Allah ruhuna bərəkət versin. Amin. Hə, kim gedəm? Allah qabiləsin, Allah Nazimin bərəkətini artıq eləsin. Belə-belə insanların sayın çox azsın. Oruç tutan qardaşların da sayını artırsın. İbadətdə olanların da sayını artırsın. Amin. Allah Taala bərəkətlərini artıq eləsin. Hər kəs ki, sirk ürəkdən oruç tutan qardaşlara ki, iftar verirlər. Böyük bir süfrə açırlar. Allah min bərəkət versin. Amin. Amin. Allah balalarını xoşbaxt edin. Allah bərəkət versin, elimizə, xalqımıza gözəl günlər qismət eləsin. Ya Rabbim, ya Rasulallah. Yeni gələn ki, Ramazanda da bizə bax bu sürfə açmağı bizim bu əziz qardaşımıza, Nazimə qismət eləsin. Can sağ olun. Hamımıza can sağ olun. Nə qədər Allah ömür verir, soruşsun da hər sürfə açacaq. Nazim əmi, sizə təşəkkür edirik. Bütün dostlar adından və kanalımızın adından minnətdarız. Siz kəndimizin xeyrinə, şərinə yarayan bizim gözəl ürəkli ağsaqqal əmirlərimizdən birisiniz. Təşəkkür edirik, minnətdarız. Allah sizi və oğlunuz Fadı, elə bir də Hüseyin əmini, bütün qardaşlarımızı var. Sağ olun, sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ Savab olsun deyə Nazim əmi özü qulluq eləyir. Bax, oruçlanlara Allah qəbul eləsin. Nimətlərin üstünə olan ən gözəl iman nimətində Allahdan arz edə sənə qismət eləsin. Gözəl ibadətdən sən də faydalanasın. Təşəkkür edirik Nahid qardaşımız, Ələkbər qardaşımız. Sağ da dinləyirik şəhərdə. Allah tutan orucu qəbul eləsin. Buyur, İkram əmi. Allah tuturan orucları, qılan namazları hamısını qəbul eləsin. Amin. Allah Nazimi də canı sağ eləsin, qazancına bərəkət versin. Amin. Neçə belə Ramazanlar keçirək. Amin. İnşallah Allah bizi, ailəmizi, dövlətimizi, ordumuzu gözə görkəmə, görməyə bəlalardan hifz eləsin. Amin. Amin. Allah bərəkət versin. Amin. Nazim əminin gözə şükürəsi bərəkətli olsun. Özürümüz kimi, çəkinməyiz. Uğurlu olsun. Və onu, bunu götür. İnşallah Hacı Kerem Efendi də birazdan gələcək. Kəndimizin ağsaqqalı. Allah bərəkət versin. Ramazan ayı İslam dünyasında qəbul olmuş iki ən böyük bayramdan biridir. Qurban bayramı və Ramazan bayramı. Bu ay bütün müsəlmanlar Allaha qonaqdır. Allah Taala qəbul etsin, bərəkət versin. Allah xalqımızı, millətimizi, dövlətimizi qorusun. Bayramımız hər zaman da olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Yaralarımıza şəfa versin, ölkəmiz günü-gündən sevləsin, Azərbaycan dünyanın ən qüdrətli dövlətinə sevilsin. Eləcə, elə ki, bizim dövlətimiz ən qüdrətli dövlətdir. Kanalımıza abunə olun, şərh yazın, like edin və paylaşın. Sağ olun. Əziz dostlar, əziz izləyicilər. Ayaq, ağsaqqal əmimiz Nazim əmiyə təşəkkürümüzü bildiririk. Şübhəsiz bu gözəl nemətlərin həyatı keçməsi üçün xanımların böyük zəhməti var. Ona görə də anamız kimi dəyər verdiyimiz, dəyərlimiz bir laf gibiyə, eyni zamanda fırnada çalışan bir neçə bazı analarımız var. Onlara təşəkkürümüzü bildiririk. Çox sağ olun, hala xoşunuz olsun. Allah sizi bu evdə böyüklükdə var eləsin, bir laf gibidən də razı olsun, qazancımıza bərəkət versin, kollektivimizin adına təşəkkür edirik. Çox sağ olun. Çox razı qaldım, siz də mənə sahib gəlmişsiniz. Çox sağ olun. Nə varsa onun hamısı Allah Taala insana baxsın. Yəni bu qaçılmaz bir işdir. O ürəyi də sən Allah Taala verir.
Sen elə bilirsən ki, səndən qat-qat varı olan insanlar yoxdur ki. Var. Amma heç o özünün evində, süfrəsində doyunca çörək yiyə bilmir. Ev yiyə bilmir. Deyir ki, bir dənə alim olur. Soruşurlar ki, bunun anasından ki, nətər olur sənin oğlun alim olur. Deyir ki, mən ona dəstəmaz almamış, o uşağa süd verməmişim. Dəstəmazsız mən o uşağa süd verməmişim. Ədə o südü içən uşaq nəsə olacaq da bunun? Qardaş, bu halal süfrənin barəşəkini Allah yeddi arxana dönəyənə çatdırsın. Amin. Deyir bir dənə ovçu olur, bu ovçu gedir bir dənə ceyran, o balası tutur tərəzadda, torna. Tutur, ana ağlayır, bala ağlayır, alır dalına, deyir aparım bunu uşaqlarıma göstərdir. Gəlir, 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 kəndə çatanda görür, yox, elə anı Məliyyə Məliyyə Mundarizəni gəlir. Balanı qoyur yerə, baxır ki, bala da ağlayır, ana da bunu yağlayır, aralarını durur aralarına, baxır bana. Ürəyi dözmür, gəlir, balanı yəni nasib boşdur, anasını çıxır deyir. Deyir, bunu izləyən Allah Teala hər şeyi görür axı. Allah Teala deyir, onun nəslindən həmin ovçunu 7 dənə ədalətli şahı yaradı. Ən axırıncı şah bası olur. Hər bir şey. Allah Teala, Allah Teala bizi o ədalətdən, o insafdan uzaq edəmiş. Amin Allah. Hər şey Allahın əlindədir. Allah köməyiniz olsun. Allah ruzi bərəkətinizi artıq eləsin. Yəni Allah Teala verdikcə, ruzini, bərəkəti verdikcə bizə xəsisləşməyəcək. Bəli, bəli. Bizdə nətər deyərik, belə qənaət lazımdır. Qənaət ən gözəl bir şey, Allah Teala qənaətçi olur. Yeri yerində. Çox israf edən adamdan Allah'ın xoş gəlir. Amma yaxşı olar ki, yeri yerində, lazımlı yerlərə işlətmək üçün Allah Teala hamıya insaf mürvət versin. Allah canınızı sağ eləsin, süfrənizi açıq eləsin. Elhamdülillahi Rəbbil aləmin. Həniyyən laqını və bərəkətən lilbazilin və saatən və salamətən lilhazir və bəlcəlis və bəlmisafirin və rəhmətən Allah-u Hazəsənə və bağlı sələbəyə və Allah-u Sələbəyəsən bir haqq qayyətini qıram və bir haqq qəsmə qəsmə bir haqq mübarəkə Fətəmə sələbə və Allah-u Sələbəyəsən Allah-u Səməd Ləm yəlit və ləm yulət və ləm yəkun ləhü kufuvən əhəd Bismillahirrahmanirrahim Qulazıb Rəbbi fələq Mişər mə xələq Və mişər qəsqin zəl və qəd Və mişər nəfəs atıq qəd Və mişər əsəri zəlsə Bismillahirrahmanirrahim Qulazıb Rəbbi nəs Malikim nəs İlahim nəs Mişər qəs yəsqan nəs Əlləz və səsiyyə sivrin nəsına cinnət və qəs Allahın məsəli Salatan kəmlətən və səllim Səlamən təmə Allah seyyidə Muhammedin Ləzətən əzlə qədə və tən fərzi və qıramı Və tüksa bilə vacibətən əl bir rəqəl və suxavvatim Və istəsqa qəmanı və cəhirin kərim və səfiqü ləmətin Və nəfsin qədə kül məbləq Allah kibər, Allah kibər Lə iləhə illəlləh və Allah kibər Allah həkbə və lillahi həmid Allah məsul Salavat Allah'ım. Salavat Allah'ım. Salavat Allah'ım. Muhammedin ve Ali Muhammed. Yani limanlar neysen olsun. Allah bereketimizi artı veresin. Ümranınızı sağ olasın. Allah min bin evezi versin. Bu evet. Evet. Amin Allah. Yerlerine de Allah ölenlerine rahmet eylesin. Allah sana güç kuvvet versin. Ahiret son olsun. Lütfen namazımızı kıla. Amin Allah. Amin. Amin Allah. Hoş geldin. Kutlarmışsınız canım. Allah qəbul etsin. Əziz dostlar, əziz izləyicilər, bu gün 27 mart 2024-cü il Ramazan ayının 17-ci günüdür. Bərdən Ələmbəran kəndimizin dəyərli insanlarına olan Ağlarov Nazim Ümbətoğluna təşəkkür edirik ki, öz evində halal süfrəsində Bərdən Ələmbəran kəndindən olan möminlərə Allaha itaat və ibadət edən, Allah əmrlərinə tabi olan, oruç tutub namaz qılanlara öz evində halal ruzi ilə iftar süfrəsi təşkil edib insanlarımıza diqqət və qayğı göstərdi. Ona görə də öz adımızdan bütün ibadət əhli olan dostlarımızın adından Ağlarov Nazim Hümbətoğluna bütün qəlbimizlə təşəkkür edirik və kanalımızın adından minnətdarlığımızı bildiririk. Allah qazancına bərəkət, canına sağlıq, evinə, ruhusinə bərəkət versin. Azərbaycanımızın bütün dəyərli insanlarına təşəkkür edirik. Əziz dostlar, əziz izləyicilər, sizdən xahiş edirəm kanalıma abunə olun, şərh yazın, like edin və paylaşın. Allah sizlərdən razı olsun. Amin.